Bu xanımı tanıyırsınız? Xeyr. Debi Ocean, məhkum olunmuş cinayətkar. Qardaşı da var, Danny Ocean. Onun qələtləri lap çoxdur. Bütün gecə kameraya baxıb gülümsəyib. Bəs, nə oldu? Hə, deməli, muzeyə girişəcəksən? Nə olsun ki? Olsun ki, bu iylənmiş dodaq boyası oğurlamaq deyil. Bu mümkündür. 3 həftə yarımdan sonra Metropolitan Müzeyində yeni kostyumların sərgisinə həsr olunmuş ənənəvi mərasim keçiriləcək. Onu da elə orada oxlayacaq. Qiyamətdir. 5 həftədən sonra hər birimizin bank hesabında 16 milyon 500 min dollar pul olacaq. Bir aləm daşqaş. Onlar hər santimetri izləyirlər. Bu, dünyanın ən güclü mühafizə sistemidir. Bu planı hazırlamağın çox vaxt aparıb? 5 il, 8 ay, 12 gün. Axı, bütün bunlar sənin nəyinə lazımdır? Mən bu işin ustasıyam. İrəli. Geriyə sayımı başlayıram. 3, 2, 1. Götürüldü, İlahi. Çıxışları bağlamaq lazımdır. Biz buna hazırıq. Əsas şübhəlilər nə siz olacaqsınız, nə də biz.